Zeytun bağları yağı, təbiətimizin sovqatı. Salam, dəyərli dostlar. Bu evdə sizə çox gözəl, çox mükəmməl bir resept deyəcəm. Üzdəki dərin qırışlar üçün. Yəni, dərin qırışlar deyəndə nəyi nəzərdə tuturam? Məsələn, 50, 60, 70 yaşında ki, nənələrimizin üzündə ki, o dərin qırışlar olur ki, üstünə düşməyiblər vaxtında, maska itməyiblər, heç olmasa onları nisbətən aça bilərdilər də. Yəni, bəzi adamlar dolğu etdirir. Dolğu etdirilmədən öncə bu resepti sınamaqınızı məsləhət görürəm. Çünki çox mükəmməl bir reseptdir. 73 yaşlı qadınlara qədər edə bilər. Hətta bəlkə ondan da çox, yəni, üzündə dərin qırışları olan insanlara kömək edər. Deməli, və yaxud da cavan adamsızsa, gözün ətrafında dərin qırışlarınız varsa, ağız ətrafında dərin qırışlarınız varsa, ümumiyyətlə, boyun nahiyəsində yaxud hansısa bir hissədə dərin qırışlar varsa, bu maskanı edəcəksiniz. Deməli, nə edəcəksiniz? 3 xörək qaşığı südün üzərinə, soyuq südün üzərinə. Yaxşı olar ki, kənd südü olsun. Mağazadan alınmış süni sütlərin, yəni quru sütdən hazırlanmış südün insan orqanizmasına faydası olmadığı kimi, üzərə heç bir faydası olmayacaq. Bu şeylərə diqqət edin. Ümumiyyətlə, təbii maska edirsinizsə, təbiiliyi qorumağa çalışın. Yox, əgər süni hazırlanmış maskalar edirsinizsə, buyurun, edə bilərsiniz. Effekt alacaqsınız, amma müəyyən müddətə. Müəyyən müddətdən sonra yenə sizə təsir eləyəcək. Amma təbii türk keçarələr, təbii immun sistemini artırıcılar, təbii maskalar effekti davamlıdır, uzun müddətlidir. Və onu da davamlı şəkildə etmək lazımdır. Deməli, dostlar, 3 qorək qaşığı kənd südünün üzərinə, soyuq kənd südünün üzərinə 1 xorək qaşığı nişasta götürəcəksiniz. Yaxşı olar qarğıdalı nişastası götürün. Yoxdur, kartof nişastası götürün. Yəni, nişasta bizim bildiyimiz kraxmaldır. Bunu da sizə dedim. Bəzi insanlar yazıb soruşurlar, ona görə dedim. 3 xorək qaşığı südün üzərinə 1 xorək qaşığı nişastanı götürürsünüz. Onu əvvəlcə açırsınız, topaç-topaç durmasın. Sonra xırda odun üzərində bişirirsiniz. Krem kıvamına, krem halına gətirirsiniz. Oldu mu? Bura qədər aydın oldu mu? Əla. Krem kimi hazır etdikdən sonra qoyursunuz kənara, soyur. Soyduqdan sonra bunun üzərinə kastoriva maslı. Nə yağı? Gene gerçək yağı. Necə? Gene gerçək yağı. Hə, deyə bilərsiniz ki, aman, nə yağı dediniz? O saça vurulan, saçları uzatmaq üçün, saçlara yüksək keyfiyyət təsir göstərir, əvvəllər istifadə edirdiyi gene gerçək toxumunun yağı. Bəli, düz eşitdiniz. Gene gerçək yağı. Götürürsünüz 1 xorək qaşığı, tökürsünüz kremin üzərinə. Və də bildiyiniz Y vitamini yağı. Y vitamini yağı 7 damcı. 1 xorək qaşığı. Gene gerçək yağı. Bəli, düz eşitdiniz. Gene gerçək yağı və 7 damcı da Y vitamini. Bunları bir-birinə qatırsınız. Həmin kremin içinə töküb, bir-birinə qarışdırıb, krem halına salırsınız. Soyuducuda şüşə qabın içində bitənə kimi saxlaya bilərsiniz. Hər gün üzünüzə çəkə bilərsiniz. Axşam çəkə bilərsiniz. Gündüz çəkə bilərsiniz. Evdə sizsə rahat çəkə bilərsiniz. Çəkirsiniz, əlinizə də çəkə bilərsiniz. Qəşəng, qəşəng, üzünüzə, əlinizə yedizdirirsiniz və davamlı istifadə edirsiniz bitənə kimi. Ondan sonra da lütfən şərh yerində mənə yazın görün, necə təsir etdi sizə, qırışlarınıza necə təsir etdi və yaxud da
Gələcəkdə yaşla mübarizə aparan xanımla çox gözəl. Gələcəkdə üzünüzə qırışların düşməməsi üçün, dərin qırışların düşməməsi üçün gözün altı həssas yerdir. Ora hər maska istifadə etmək olmur. Bax, bu maskaların məhz gənə gerçək yağı ilə hazırladığımız maskaları üzünüzə çəkə bilərsiniz. Və yaxud da mən belə bir şey deyim ki, bir vaxtlar Sənubər İskəndərli aktrisa, bizim dəyərli aktrisamız Sənubər İskəndərlidən mən müsahibə alanda dedi ki, Tahirə xanım, mən indi yenilikcə üzümə gənə gerçək yağımı sürtməyə başlamışam və effektini bilmirəm necə olacaq, amma çox gözəl effekt olacağını söyləyirlər. Ondan sonra rastlaşmamışam, amma bir neçə şəkillərin görmüşəm, ümumiyyətlə videoların görmüşəm sosial şəbəkələrdə. Çox gözəl yaşla mübarizə aparan xanımlardandır. Üzünü də çox gözəl qoruyur. Çox gözəl, yəqin ki, effekt olduğu da bəlli deyil üzündən. Onu da tək necə istifadə etmək istəyirsiniz, deyim sizə. Təmiz peeling olmuş dəriyə, yaxşı olar ki, kremi də təmiz peeling olmuş dəriyə çəkəsiniz. Təmiz peeling olmuş dərinizə bir dənə pambıq, qaynar suda isladılmış pambığı sıxırsınız və yağa batırıb çəkirsiniz üzünüzə. Super nəticə. Super, super nəticə. Görəcəksiniz, tamam. Hər kəsə aydın oldusa, nə gözəl. Hamsın dediyim, şüşə qabda, soyuducuda saxlaya bilərsiniz. Hər gün çəkə bilərsiniz. Əlinizə də çəkə bilərsiniz. Amma yenə də suallarınız varsa, mütləq yazın. Kim istifadə edibsə, o da yazsın. Və bir də bir aydan sonra, iki aydan sonra mütləq istifadə etdiyiniz adamlar, xahiş edirəm, bu videonun altına özünüzə köçürdüm bu videonu və bu videonun altına yazmağı unutmayın. Ki sizdən sonra gələn insanlar da sizin yazdıqlarınıza baxıb onlar da hazırlasınlar. Bu da sizin mənə təşəkkürünüz olar. Sağ olun, salamat qalın, davamlı kanalımıza baxın. Mütləq sizə harda olur olsun yenilikləri tapıb, araşdırıb paylaşacağım. Hələlik.